Sənaye İnkişaf eləmiş Böyük Yedilər ölkələrinin maliyyə nazirləri bəyan ediblər ki, əgər Rusiya Ukraynaya hücum eləsə, ona qarşı kütləvi iqtisadi sanksiyalar tətbiq edəcəklər. Reuters-in yanvarın 14-də verdiyi məlumata görə, nazirlərin yaydıqları birgə bəyanatda həmçinin deyilir ki, belə halda Ukraynaya dərhal və qəti iqtisadi yardım göstəriləcək. Böyük Yedilər ölkələrinə ABŞ, Böyük Britaniya, Kanada, Almanya, Fransa, İtaliya və Yaponiya daxildir. Qeyd edək ki, Rusiyanın Ukraynaya mümkün hücumuna görə ABŞ başda olmaqla bir sıra ölkələr diplomatlarını Kiyevdən köçürüblər. Azadlıq Radiosu Ukrayna və Rusiya arasında yaranmış gərginlik fonunda Kiyevdə müharibənin mümkünlüyünə sıravi sakinlərin münasibətini öyrənib. Hesab edirəm ki, hər şey yaxşı olacaq. Hücum olsa, onda mübarizə aparacaq. Bu bizim evimizdir. Biz mehriban xalqıq. Bizə adətən qonaq gələndə onu əsl qonaq kimi qarşılayırıq. Əgər onlar düşmən kimi gəlsələr, onda öz vətənimizi qorumalı olacağıq. Дуже часто по новинах ми бачимо таку інформацію. Rusiya tərəfindən təcavüz olacağı barədə o qədər xəbərlər eşidirik ki, artıq bu bizi narahat eləmir. Artıq bir növ öyrəşmişik ki, təcavüzkarla yanaşı yaşayırıq. Ми вже просто, знаєте, живемо наче в якомусь симбіозі з агресором. Adətən xəbərlərə baxandan sonra həyəcanlanırsan, amma ümid edirik ki, hər şey yaxşı olacaq. ABŞ başda olmaqla qərb ölkələri Rusiyanın Ukrayna sərhədi boyunca 100 minlə çox qoşun toplamasından ciddi narahatdır və hesab edirlər ki, Rusiya istənilən an Ukraynaya hücum edə bilər. Moskva isə dəfələrlə belə bir planı olmadığını bəyan edib, amma bildirib ki, NATO-nun onun sərhədlərinə doğru genişlənməsi və Ukraynanın bu təşkilata qoşulmasının qəti əleyhinədir. Birləşmiş Ştatlar yaranmış vəziyyətə görə Almanya və Şərqi Avropa ölkələrinə əlavə hərbi qüvvələr gətirib.